Bugün biz sizə servika yun baş ağrılarla danışmaq istəyirik. Bu adətən gənc insanlar arasında özünü göstərir. Ən çox da ofis işində məşğul olan kompüterin qabağında uzun müddət oturur və boyun əzəllərinə güc düşür. Boynun uzun əzəlləri, trapesə bənzər əzəllər, burada pilləli əzəllər çox gərgin olur. Və belə gərginlik həm buradan keçən damarlara baskı edərək beyin qan dövranına təsir göstərir, həm xəstənin yuxusuna təsir göstərir, həm də zihni qabiliyyətini azaltmış olur. İndi biz xanımdan soruşaq, sizdə şikayət nədir? Baş ağrıları, baş gicəllənmələri olur. Adətən boynunda qurulmalar, qulağında gürültülər olur. Gürültülər olur. İndi boynunuzu müayinə edək. Başınızı bu tərəfə əyin. İndi öbür tərəfə əyin. Bu hissədə məhdudluq var. Yoxluyuruq əlimizlə fasiyyət oynaqlarını. Ağrını harada hiss edirsiniz bu hissədə? Belə sıxanda, yoxlayanda yenə ağrı burada var. Düzdür? Qeyd edim ki, bu ağrılar həm də boyun fəqərlərinin düzlənməsində də artmış olur və eyni zamanda başının altına yastığı çox hündür qoyan insanlarda da bir müddətdən sonra servikagen baş ağrılarını biz müşahidə etmiş oluruq. İnteqrativ təbabətdə servikagen baş ağrılarını, yəni boyundan başa gözə vuran ağrıları və bunun müqabilində əmələ gələn qulaqda gürültü, yaddaş zəifliyi, yuxu pozunluğu bu kimi hallarda xəstənin boyun və çiyin qurşağı əzəlləri palpasiya olunur, masaj olunur və təbii tərkibli preparatlar bir iş birisə yığılaraq meridianda olan aktiv nöqtələrə homosinyatriya metodu ilə deməli inyeksiya edilir. İndi biz bunu sizə nümayiş etdirəcəyik və burada biz CD kisəsi, öt kisəsi meridianlarından istifadə edərək xəstəmizin ağrılı nöqtələrinə preparatı yeritmiş oluruq. Qeyd edim ki, bu preparatları yeridəndən sonra xəstə elə iynə çıxandan sonra soruşuruq vəziyyəti nətərdir, artıq ağrıların müəyyən qədər azaldığını bildirir. Bir neçə saatdan sonra ağrılar hətta 50-70% azalmış olur. Amma bununla bərabər xəstələrimizdə həm də boyun idmanları mütləq olunmalıdır. Bax, bu da öt kisəsinin meridianıdır. Öt kisəsi qaraciyər bizim bütün əzələ vətərlərimizə təsir edən bir orqandır və ona görə də bu ağrılarda biz əsas qaraciyər öt kisəsi meridianından istifadə edirik. Sonra başın ön hissəsində, yəni üz hissəsində nöqtələr var, hansı ki kerer nöqtələri adlanır, üçlü sinirin çıxan nöqtələridir. Onlara da təzyiq edib yoxluyur. Xəstəmizdə bu nöqtələr də sağ tərəfdə, yəni qarşıda, burun nahiyəsində, birinci, ikinci kerer nöqtəsində ağrılar var təzyiq etdikdə. O da göstərir ki, artıq problemə üçlü sinirdə qoşulub. Başda bütün demək olar ki, ağrıların əksəriyyətinin üçlü sinirin nevralgiyası nəticəsində olur. Bu da çox vaxt soyuqlama hallarında olur, mübadilə pozunluğunda olur. Gənc insanlar başlarını yuyurlar, belə səhər-səhər evdən çıxırlar. Bütün bunlar baş ağrılarına səbəb olur. Ona görə də özünüzü qoruyun və sağlamlığınıza diqqət yetirin.